Salam əziz uşaqlar. Bugün biz sizinlə üsluplar haqqında danışacağıq. Üslubları necə müəyyənləşdirməliyik və nitqimizdə müxtəlif məqsədlər üçün üslubları necə istifadə etməliyik? Ümumiyyətlə, üslub deyəndə nə başa düşürük? Bizim həyatımızın müxtəlif sahələri vardır ki, biz bu sahələrdə fikrimizi ifadə etmək üçün nitq vahidlərindən müxtəlif şəkildə istifadə edirik və bununla da bizim nitqimizdə, ədəbi dilimizdə üsluplar formalaşır. Azərbaycan ədəbi dilində funksional üsluplar və funksional üsluplara aid olmasa da onları özündə fərdiləşdirən bir fərdi üslub mövcuddur. Funksional üsluplar milli ictimai təfəkkürün müxtəlif sahələrini əhatə edir və ədəbi dilin bütün normalarına cavab verir. Fərdi üslub isə hər bir funksional üslubda daha çox şəxsin özünün xarakterik xüsusiyyətləri ilə nitqinə əsaslanan bir üslubdur. Gəlin indi görək, hansı funksional üslublarımız vardır. Bədii üslub, elmi üslub, publisistik üslub, rəsmi işgüzar üslub və məişət üslubu. Bədii üslub nədir? Bu üslub harda istifadə olunur və əsas xüsusiyyətləri nələrdir? Bu üslub obrazlı emosional nitq formasıdır. Yəni ki, bu üslubda antonimlər, sinonimlər, çox mənalı sözlər, məcazi mənalı sözlərdən çox istifadə edilir. Sözlərin poetik funksiyası da məhz bu üslubda özünü göstərir. Məsəl üçün, şirin sözlü, gülər üzlü və s. kimi nümunələri biz bura aid edə bilərik. Əsas göstəriciləri obrazlılıq və emosionallıqdır. Burada frazioloji birləşmələrdən, dialekt sözlərdən, məcazi mənalı sözlərdən çox istifadə etməyə icazə verilir. Bədii əsərlərin, şeirlərin, hekayələrin, romanların, pyeslərin və digərlərin dili bədii üslubda hesab edilir. Əsas xüsusiyyətləri obrazlı, emosionallı, sözün poetik funksiyası burada özünü göstərir və məcazi mənalı sözlərin çox işlənməsi bədii üslubun xüsusiyyətləri hesab edilir. Elmi üslub nədir və elmi üslub cəmiyyətimizdə hansı sahədə özünü göstərir? Elmi üslub elmi təfəkkürün ifadəsidir. Burada sözlər terminoloji funksiya daşıyır. Adətən dərsliklərin, elmi məqalələrin, ədəbi tənqidə aid əsərlərin, monoqrafiyaların dilidir. Elmi üslubun əsas xüsusiyyətləri hansılardır? Məntiqilik, ardıcıllıq, konkretlik, birmənalıq, termin sıxlığı, mürəkkəb cümlələrdən istifadə etmək, modallıqdan istifadə etmək və qrafik sxemlərdən istifadə. Publisistik üslub nədir? Sizcə publisistik üslub nəyin dili ola bilər? Publisistik üslub milli ictimai təfəkkürün ifadə formasıdır. Qəzetlərin, jurnalların, elmi kütləvi kitabların, televiziyanın, radionun dilidir. İki forması var, yazılı və şifahi. Publisistik üslub üçün də əsas olan xüsusiyyətlər bunlardır. Aydınlıq, təsirlilik, anlaşıqlılıq, xalq danışıq dilinə yaxınlıq və eyni zamanda publisistik üslub müxtəlif mövqe və maraqları əks etdirdiyi üçün elə tərtib olunmalıdır ki, hamı tərəfindən anlaşıqlı olsun. Rəsmi işgüzar üslub isə daha çox sənədlərin dilidir. Rəsmi və işgüzar sənədlər hansılardır? Ərizələr, arayışlar, bundan əlavə konstitusiya, müxtəlif məcəllələr və s. hamısı rəsmi işgüzar üslubda yazılmış sənədlərdir. Bu üslubun əsas xüsusiyyətləri standart ifadələrdən, şablonlardan istifadə etmək, fikri yığcam şəkildə, aydın və birmənalı şəkildə vermək, bundan əlavə daha çox rəsmi işgüzar üslubda köhnə əvvəldən müəyyənləşmiş və bu zamana qədər dəyişikliyə uğramamış şablonlardan istifadə etməkdir. Milli rəsmi işgüzar üslub başqa funksional üslublara görə nisbətən gec formalaşmışdır. Çünki bu birbaşa hər hansı bir xalqda dövlətin yaranması ilə bağlıdır. Xüsusiyyətləri də bayaq qeyd etdiyimiz kimi standart formalardan istifadə etmək, obrazlı ifadələrə yol verməmək, fərdi nitq xüsusiyyətlərinə istifadə etməmək və məhdud və arxaik sözlərdən və strukturlardan istifadə etməkdir.
Məişət üslubu bizim hər birimizin gündəlik həyatda istifadə etdiyimiz üslubdur. Məişət üslubu gündəlik həyatda insanların bir-biri ilə ünsiyyət saxladığı dildir. Məişət üslubu adi danışıq dilidir. İnsanlar bir-biri ilə hal-əhval tutanda, müəyyən söhbətləri paylaşanda məişət üslubundan istifadə edirlər. Bu kitab qəzet dili deyil, eyni zamanda məhəlli səciyyə də daşımamalıdır. Məişət üslubu ədəbi dilin gündəlik davranışda işlənən şifahi nitq formasıdır. Sərbəstlik, yığcamlıq, təbiilik və dialoji nitqin üstünlüyü məişət üslubunun xüsusiyyətidir. Üslubları öyrənmək bizim üçün çox vacibdir. Ona görə ki, biz müxtəlif məqsədlərlə fikrimizi ifadə edəndə sözlərdən və üslublardan düzgün istifadə edək. Bugünlük bu qədər. Təşəkkür edirik.